Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Maştağa qəsəbəsində Palma Marketin yaxınlığında yola yaxın məhəlləyə qədər də asfalt yol olan tamamilə şəxsi tikili 4 otaqlı həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Evin bütün məlumatları videonun daxilində qeyd olunur. 3 sot torpaq sahəsindədir. Yerdən 14-15 daş kürsüdə tikilib. Evin 3 dənə sanitar qovşağı var. Bir evin həyətindədir. İkisi də evin daxilindədir. Ev də dəhliz sistemlidir. Dəhlizindən otaqlarına bölünür. Qaz, su, işıq daimidir. Sayğaçları var. Sağda gəlir evin mətbəx hissəsi. Kombi xətti çəkilib. Ev dairəvi qoşadaşdır. Altı betondur, üstü də kəmərdir. Burada isə gəlir geniş bir qonaq otağımız. Evin qiyməti 95 min manat, sənəd də bələdiyyə sənədidir. Əlavə nə sualınız olsa buyurun, zəng edin, məlumat alın. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Bura sanitar qovşaq. Bu da növbəti bir sanitar qovşaq.